kolleqalar Təbbi nəzdində yaradılmış yəni məsələcə qrup olaraq növbəti videomuzu təqdim edirəm. Bu gün sizlə arterial qan qazı dəyərləndirməsinin əsasları və COVID-19 xəstələrinin qan qazı dəyərləndirməsi haqqında danışacağam. Əvvəlcə onu qeyd edim ki, bu mövzuların hamısı demək olar ki, bir-birilə çox sıx əlaqəlidir. Ona görə də daha öncəki videolarımızı mütləq və mütləq izləməyinizi tövsiyə edirəm. Ə hansı ki o videoları izlədiyinizdə növbəti videoların anlaşılması çox daha rahat olacaqdır. Bugünkü e materiallarımız arterial qan qazlarının ilk öncə fiziologiyası və əhəmiyyəti barəsində olacaq. Sonra metod, turşu qələvi disbalansı, acid base disbalancer barəsində danışacağam. Sistemik arterial qan qazının analizi ə ROM sistemindən danışacağam. Xəstə nümunələri üzərindən göstərməyə çalışacağam və COVID-19 xəstələrinin qan qazlarına da nəzər yetirməyə çalışacağam. Ən öncəliklə qan qazlarının fiziologiyasını anlamağımız üçün atmosferdəki qazların bizim tənəffüs zamanı, inspirasiya zamanı aldığımız qazların hansı ə konsentrasiyalarda olduğuna baxmamız lazımdır. Belə ki atmosferdə ə, nisbi oksigen təzyiqi, partial pressure of of oxygen demək ki 160 mm civa konsentrasiyasındadır. Ə, karbon dioksidin partial təzyiqi isə, nisbi təzyiqi isə 0.3 0.3 konsentrasiyasındadır. Bu bizim nəfəs alarkən e, aldığımız konsentrasiyadır. Nəfəs verərkən, ekspirasiya zamanı isə e, artıq e, oksigenin bir hissəsini istifadə etdiyimizdən də olayıb, 120-yə düşür. E, mm civa. E, bədənimizdən də karbondioksid xaric etdiyimizdən də olayıb, o e, 0.3-dən 27-yə çıxır. E, ondan sonra da bildiyimiz kimi, e, bu karbondioksid e, yaşıllıqlar bitkilər tərəfindən e, mənimsənilir və oksigen e, ifraz olunaraq deməli e, dünyadakı e, bu sikl tamamlanır. E, biz isə e, e, indi isə istifadə etdiyimiz qanın e, deməli qazların istifadə etdiyi etmə şəklimiz və bu qazın dəyişməsi barəsində danışmaq istəyirəm. <coughs> bu gördüyünüz AGR, ciğərdə. diaqerdəki qaz dəyişiminini göstərmək üçün mən burada alveolları təsvir etməyə çalışmışam. Bu alveolların, e, deməli, 3 alveol görürsüz burada. E, pulmonar arter ilə e, deməli, oksigendən zəif qanın alveollara gəlməsi və burada qaz dəyişiminin baş verdikdən sonra pulmonar venlərlə oksigenlə zəngin qanın e, ürəyə getməsi təsvir olunub burada. Bu qaz dəyişiminə biraz yaxından nəzər salsaq görürük ki, bu alveoldur. Alveolun içindəki parsial təzyiqlər, deməli bizim yəni nəfəs aldıqdan sonrakı alveolumuzun içində əmələ gələn əgər konsentrasiyalar oksigenin parsial təzyiqi 100 mm civə və karbon dioksidin parsial təzyiqi isə 40 mm civədir ə yenə də təbii ki karbon dioksid ə oksigendən azdır. Burada yenə ürəkdən pulmanar arter və pulmanara vənilə gedən və gələn damarları görürsüz. Bunu təsvir etməkdəki məqsədim burdakı qaz dəyişiminin necə baş verdiyini göstərməkdir. Deməli bildiyimiz kimi təməl fizika biliklərindən olan ə qazların yüksək konsentrasiyadan ya da yüksək təzyiqdən aşağı təzyiqə doğru hərəkəti ə, burada təməl alınaraq ə, bunu görürük ki oksigen ə, daha yüksək konsentrasiyasından, yəni 100 mm cıvədən, daha yüksək təzyiqdən daha aşağı təzyiqə, yəni 40 mm cıvə olan ə, pulmonar arterdəki oksigenlə zəif ə, olan ə, qana doğru axır burada oksigenin keçişi baş verir. Tam tərsi karbon dioksidin keçişi isə yüksək olan 46 mm civa olan deməli pulmanar arterdən aşağı olan alveolada olur. Yəni oksigen alveoldan damara daxil olur kapillarlar vasitəsilə. Karbon dioksid isə eyni kapillarlar vasitəsilə qandən alveola keçir. Və bundan sonra bu gaz dəyişimindən sonra pulmanar vendəki deməli ə, bizim oksigenin parsial təzyiqi 100 mm civəyə çıxmış olur. Karbon dioksidin təzyiqi isə 40 mm civəyə düşmüş olur. Bu isə bizim yəni pulmanar arter, pulmanar ven ürəyə, ürəkdən isə sistemik ə, deməli sirkulyasiyaya keçdiyin üçün bizim arteriyalardakı deməli qanım əslində qaz təzyiqlərini də göstərmiş olur. İndi burada arteriyadakı burdan sonrasında da ürəkdən böyük qan dovranı ilə ə, arteriyalarla toxumalara və toxumalardan da ə, deməli ürəyə yenə geri dönüşünü ə, təsvir etməyə çalışmışam. Burada arteriyadan ə e, toxumaya keçərkən yenə eyni şəkildə fizikanın eyni təməl qanununa əsaslanaraq yüksək təzyiqdən aşağı təzyiqə e, e, qazlar naxışı meydana gəlir. E, burada da yenə partial oksigen 100 mm civədən toxumalardakı 40 mm civəyə doğru hərəkət edir. E, partial karbondioksid isə 45 45 olan toxumadan 40 olan qana doğru hərəkət edir. Bu qaz dəyişimindən sonra venalarda e, oksigenin e, deməli təzyiqi 40 mm civəyə düşmüş olur. E, Karbon dioksidinki isə 46 mm təxmini olaraq civəyə çıxmış olur. Bunun e, deməli bu gün danışacağımız hissə sadəcə olaraq bu arterial qanımızda olan qazların analizi və bizə hansı barədə məlumat verməsini dəqiq öyrənməkdir. Burda nələri görürük? Arteriyadan qaz alıb incələdiyimiz zaman pH-ını görürük qanın. Asidik yoxsa alkalik olduğunu görürük, turşu yoxsa qələvi tərkibə sahib olduğunu görürük. Yenə oksigenin nisbi terzigini görürük. karbondioksitin nisbi təzigini görürük. Bikarbonatı görürük. Bunlar hakkında geniş tanışacağım indi. E, saturasiyanı görürük ve birçok daha e, farklı nuansları görebilirik. Demek <hülüyor> arteryal e, arterial qan gazının e, indikasiyaları nelerdir? E, bu üç mövzu arasında ki balansı qurmaqdır. Yəni ventilyasiya, oksigenizasiya və turşu qələvi disbalansı, asid-baz disbalansının arasındakı əlaqələri, bir-birinə bağlı mövzuları öyrənmək üçün bunu incələyirik. Turşu qələvi disbalansının diaqnozunu qoyuruq, müayinəsi, müayinəsinin müalicəsinə cavabı dəyərləndiririk. Tənəffüs çatışmazlığının diaqnozunu qoyuruq əm təqibini edirik və müalicəsini edirik. Ən e, zamanda ani başlanğıclı və ya e, açıqlanamayan nəfəs darlığı, şuurun bulanması kimi situasiyalarında e, həllini e, bu e, qanqazları incələyərək tapa bilərik. Deməli kontriqikasiyalar nə lərdir? Kontriqikasiya deyəndəki, yəni uğrun olmayan e, vəziyyətlər deyək ki, ya xarab olmuş və ayarlanmamış qan qazı cihazı ola bilər. Bunlar çox səhv nəticələr göstərə bilər. Antikoagulyasiya olunmamış qan nümunəsi. Bildiyiniz kimi normalda qan nümunələrini heparinize edilmiş kiçik 1 millilitrlik heç bir silərdən istifadə edərək alırıq. Qan nümunəsində görünən hava baloncukları varsa bu da problemli ola bilər. Hava baloncuklarını sıxartmış olmalıyıq. Nümunə otaq temperaturunda 30 dəqiqədən çox qalmamalıdır və yüksək leko sitli qan, ə, septik xəstələrdəki qan ümumiyyətlə çox tez bir halda laboratoriyaya ya da cihaza göndərilməlidir. <coughs> Çünki leko sitoz varlığında parsial oksigen təzyiqinin dəyəri aşağı düşür. Yəni bu normalda olandan daha aşağı görə bilərik. <coughs> Metodumuz nədir? Bu gördüyünüz qan qazı cihazlarının bir neçə çeşidləri var. Bu ən sadə çeşidlərindən biridir. Bir monitoru, eee, 1 millitrlik şprisin ucunu taqtdığımız kiçik bir hissəsi və sağ üst hissəsində adətən qan qazının nəticəsini aldığımız bölməsi olur. Eee, bu arteriya deməli çox sürətli, yəni bir neçə saniyə içində, yarım dəqiqə içində bizə nəticəni verir bu cihazlar və adətən reanimasiyaların çərçivəsində yerləşdirilmiş olur ya da ən azından çox yaxınlığında, adətən reanimasiya tibb bacıları biz qanı alıb verdiyimiz zaman ya da onların özü arterial kanuladan aldıkları zaman 1 dəqiqə içində bizə nəticəni verə bilirlər. Ona görə çox dəyərli cihazlardır bunlar. Çox sürətli, asan ə istifadəsindən dolayı çox ə, yaxşı bir metoddur. Arterial punksiya yoluxmuş ya da zədələnmişlər üzərindən aparılmamalıdır. Ə, punksiya radial, braxial ya da femoral arteriyadan edilə bilər. Ə, reanimasiya şəraitində bizim bir çox xəstələrdə arterial kanulla davamlı olaraq istifadə etdiyimiz üçün hər dəfə punksiyaya ehtiyac olmur. Onların var olan kanulların kanolasından da ə, bu analizləri edə bilərik. Ə biraz invaziv olduğundan dolayı dezavantaj olaraq saya bilərik. Yəni xəstənin hər dəfə ya kanulası olmalıdır. Bu da invaziv bir prosedurdur. Nəticə itibarı ilə ya da kanulası yoxdursa hər dəfə arteriyaya funksiyası etməy məcburiyyətimiz olduğundan dolayı, yəni tək dezavantajı olaraq bunun invaziv olmasını göstərə bilərəm. Amma çox-çox üstün cəhətləri olduğundan dolayı biz çox istifadə edirik günlük praktik. Eee fərqlər olsa da cihazlar arasında adətən buna oxşar bir nəticə görürük. Bu burdakı bütün dəyərləri daha çox daha doğrusu ən vaciblərinə onsuz da zaman ayırıb izah edəcəm. Amma təxmini belə bir eee deməli nəticə görürük. Burda deməli parça oksigen təzyiqi ilə və qandakı oksigenin saturasiyası ilə oksigenizasiyanı dəyərləndiririk. Başal karbondioksid dəyəri ilə alveolar ventilyasiyanı dəyərləndiririk. Bu iki dəyər eyni zamanda qaz dəyişiminin də göstəricisidir. Bundan başqa pH dəyəri ilə və bikarbonat dəyəri ilə turşu və qələvi disbalansını ya da balansını ə burdan analiz edə bilərik. Bizim əsas istifadə edəcəyimiz ə, deməli parametrlər bunlardır. Əsas parametrlərimiz, konsepsiyalarımız burada pH, parsial karbon ə, dioksid, təzyiqi, ondan sonra bikarbonat, parsial oksigen təzyiqi, qələvi azlığı ya da artıqlığı dediyimiz base excess, BE ya da deyirik buna. Saturasiya və anion defisiti olacaq pH nədir? pH e, qanımızdakı hidrogen ionlarının e, konsentrasiyasının mənfi loqaritmidir. E, yəni qısaca desək, mayelərin turşuluq dərəcəsini göstərir. Normal dəyərləri 7 tam e, %35-lə 7 tam %45 arasında dəyişməlidir. Vital sərhədləri isə 6.8-dən 8-lə 7.18 arasındadır. Yəni bunun aşağısı və yuxarılar yuxarısı dəyərləri e, həyatla uzlaşmır. Eee deməli pH 7 tam 100% 35-dən aşağıdırsa, hidrogen ion konsentrasiyası normaldan artıqdır deməkdir. Buna isə asidemiya deyirik. 7 tam 100% 45-dən yuxarıdırsa, hidrogen ion konsentrasiyası azalmış və ya alkalmoya deyirik bu vəziyyətə. Bu xəstəliklərə səbəb olan hadisələrdə toxuma səviyyələsində yaratdığı dəyişikliklərə isə asidoz və ya alkaloz deyirik. Burdan e, pH-ı göstərdik. Deməli, partial e, carboxyl karbon dioksid nədir? Arterial qandaki karbon dioksidin qismi təsidir. Alveolar ə ventilyasiyanın göstərgəsidir. Normal dəyərləri 35-lə 45 arasındadır. 40 olaraq bunu götürə bilərik. milimetr cıvə. Gördüyünüz kimi pH-dan sonra ikinci sırada parça karbon dioksidinin təzini görürük. Bikarbonat, eee, qanda ki vacib bir tampondur, yəni buffer deyirlər buna, qoruyucu bir, eee, funksiyası var və turşu qələvi balansının metabolik komponentini qiymətləndirmək üçün istifadə olunur. Normal dəyərləri 22 ilə 26 arasındadır, milliekvivalent bölünsün litr. Və bunu da 24 olaraq götürürük bəzən, yəni ən normal dəyərini. Artıq 24-ün aşağısına enəndə, yəni düşüşə doğru getdiyini düşünə bilərik bəzən. Gördüyünüz kimi, başaldı karbondioksidən sonra, eee, bikarbonsun dəyərini görürük burada. Başal oksigen, eee, təzyiqi, deməli, PO2, PO2 e, arterial qanda oksigenin qismi təzyiqini göstərir. Oksigenizasiyanın qiymətləndirilməsində istifadə olunur. Arteral qanda deməli biO2-nin azalmasına hipoksemiya deyirik. Oksemiyanın nəticəsində toxuma oksigenizasiyasının azalmasına isə hipoksiya deyirik. Ə deməli PO2-nin dəyəri yaşlandıqca azalsa da bunu normalda 60-ın üzərində doğru sayırıq, yəni norma sayırıq. Bu saturasiyanın da 90-ın üzərində olduğunu göstərgəsidir. E, yaşad görə dəyişən formululları var, hesablaya bilərik. E, bu formululları bir neçə formadadır və sadədir bunlara baxmaq olar. <coughs> Burada PO2-ni görürsüz. Yəni çox zaman bunun e, oksigenin e, səviyyəsindən asılı olaraq e, 100-ün üzərində də görə bilərik və normalı da budur. E, deməli normaldır bunun. Yəni 60-ın üzərində olması, 70-100 arasında olması, otaq e, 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 deməli havasında deyirik buna. Yəni 21 faizli oksigendə bu səviyyələrdədir. Eee, ventilyasiya etdiyimiz xəstələrə verdiyimiz e, nisbi e, oksigenin deməli e, təzyiqi yüksək olduğu zaman, konsentrasiyası yüksək olduğu zaman, faizi yüksək olduğu zaman eyni ilə bunun da pH-in də faizi yüksəlir. E, normal xəstələrdə də, normal insanlarda. Hə, e, bunun 200-400-lərə qədər çıxdığını görə bilərik. Qələvi artığılığı dediyimiz base excess BE standart bir karbonat şəraitində e, qan nümunəsinin pH-ını 7.4-ə e, çatdırmaq üçün lazım olan turşu və ya e, qələvi miqdarını verir. E, metabolik vəziyyətin bir göstəricisidir. Əgər, e, deməli, base axis -2-dən aşağıdırsa, e, metabolik asidoz vəziyyətlərini göstərə bilər. Mənfi, müsbət 2-dən yuxarıdırsa, bu da metab metabolik e, alkalozun göstəricisi ola bilər. Digər göstəricilərdən əlavə olaraq, təbii ki, bütün bunları izah edəcəm. Burada gördüyünüz BE şəklində görürük. Ə anion gap dediyimiz AG ya da anion anion deməli defisiti olaraq adlandırdığımız ölçülmüş serum, deməli plazma kationları ilə anionlar arasındakı fərqi ifadə edir. Gündəlik təcrübədə ölçülən kationlar natrium, anionlar isə xlor və bikarbonatdır. Bunun formulu isə yəni anion gap natriumdan bikarbonatlıqlorun cəmini çıxırıq bu şəkildə hesablanır. Eee bunu bir çox cihazlar özləri bütün dəyərləri ölçərək hesablamasını özünü bizə birbaşa dəyər verə bilər və yaxud da bunu etməyən cihazlar da var. Bu zaman da manual olaraq bunu hesablamasını edib nəticəni əldə edirik. Metabolik asidozun volatil asidlərin yığılmasına mı, yoxsa bikarbonat itkisinə mi bağlı olduğunu göstərməyin istifadə olunur. Yəni e, əgər metabolik asidoz varsa bir xəstədə bu laktik asid və ya ketoasidin yığılması ilə bağlı olub, yoxsa e, normal xlorumik e, meta, meta, metabolik asidozdurmu? E, bunların göstərməsində Yəni hiperxloromik metabolik asidozumu xlora görə dəmi yoxsa laktika asidə görə dəmi bunların təyin edilməsində istifadə olunur. Normal anion gap dəyəri 12 minus müsbət 4 e, mili ekvivalent böl litrdir. Yəni 8-lə e, 16 arasındadır. E, bunu isə deməli albumin səviyyəsi az olan xəstələrdə corrected e, olaraq düzəldilmiş olaraq hesablamamız e, şərtdir. Emm bunun da uzun bir düsturu var bunda dərindən danışmayacam bunda rahatlıqla hesablamaq olar. Bu da məsələn bizim bir maşınımızda cihazlardan birində ani qapı özüyü hesablayırdı. Burada natriumu, xloru və bikarbonatı onsuz da göstərdiyi üçün onun hesablamasında çox rahatlıqdan bizə göstərə bilərdi. Amma bir çox cihazda bu funksiya yoxdur. Aniyondextrinin bir dərinin məfhumu daha var. Delta delta defisiti deyirlər, amma bunun çox dərindir mövzulu olduğunu düşünürəm və təməl mövzular arasında çox da izah edilməməsinə tərəfdariyam. Yəni bunsuz da çox rahatlıqla biz qaz analizini edə bilərik alveolar və deməli alveol və arteriya arasındakı oksigen fərqi, eee bu bu deməli alveolların və arteriyanın qismə oksigen təzyiqləri arasındakı fərqdir. eee və ağciyərlərin qaz mübadiləsi funksiyası haqqında bizə ümumi məlumat verir. Bunu da bəzi maşınlar hesablaya bilir. eee bəzilərində isə biz bunu hesablayırıq. eee deməli, eee burada gördünüz düsturla Bunun deməli bu fərqin deməli gənc xəstələrdə 5-15 mm civarında olmasını gözləyirik. Amma yaşla birlikdə artır. Nə qədər artsa da 30 mm civərini üstünə çıxmamalıdır. Əgər 30-dan yüksəkdirsə bu fərq demək ki, intorpulmonar şant ola bilər xəstəmizdə. Tuşu qələvi dis disbalansı, acid base disordersdən danışsaq, deməli Bu, eee, parça karbon dioksitle anlayabildiğimiz respirator ar asidozlar, respirator alkaloz və bikarbonatla dəyərləndirdiyimiz metabolik asidoz və metabolik alkalozumla ə, misal göstərə bilərik. Nədir respirator asidoz? Deməli, ilk öncə Eə, qanımızın asidik olması lazımdır. Yəni turşu məحتəviyyatının çox olması lazımdır. pH-ın 7.135-in e, aşağısına düşmüş olması lazımdır. E və eyni zamanda bunun bir e təneffüslə bağlı bir problemə bağlı e olması şərtidir. Yəni parsial karbon dioksid e təzyiqinin e, 45-in üstünə çıxmış olması lazımdır. Yazınızsa bunun normalı 35-45 arasıdır. 45-in üstünə çıxıbsa əm buna bağlı bir asidoz əmələ gələ bilər və bu əsas mexanizmi alveolar hiper hipoventilyasiya nəticəsində karbondioksidin atılmasının azalması və karbondioksidin qandakı dəyərinin artmasına bağlıdır. Ə, buradan da birazdan bunun da bir düsturunu göstərəcəm. Karbondioksid su ilə birləşərək ə, karbonik asid əmələ gətirdiyi üçün ə, kanın deməli pH-ını aşağı salır. Turşuluğunu artırır, yəni respirator probleminin kompensasiyası da olur. Bu metabolik yolla baş verir. Bunun üçün böyrəklər işə düşür və hidrogen ionunu atıb, deməli asid olan, turşu olan hidrogen ionunu atıb, qələvi olan bikarbonat ionunu saxlayaraq bunu edirlər. Metabolik kompensasiya n və bu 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 proses yavaş-yavaş baş verir. Optimal olaraq 2-3, hətta bəzən 5 gündə baş verir bu kompensasiya prosesi. Metabolik asidoz nədir? Burada da deməli yenə asidoz gözləyirik, yəni qandakı pH-ın 7.35-dən aşağı düşməsi. Bu səfər isə səbəb respirator tənəffüs problemləri deyil, metabolik problemlər olmalıdır və bikarbonatın dəyəri 22-dən aşağı düşməlidir, 22 millimol per litrdən aşağı düşməlidir. Ən çox yayılmış asid artımı böyrəklər yoxsa mədə bağırsağın, deməli, həddindən artıq bikarbonat itkisi ilə olur. Əvvəlcə bu belə bu, bu proses zamanı respirator kompensasiya başlayır. Deməli, bikarbonat itkisi var deyə hidrogen ionu konsentrasiyası tənəffüs deməli artmış hidrogen konsentrasiyası tənəffüs mərkəzini stimullaşdırır və hiperventilasiyaya səbəb olur. Əm, karbondioksid atomu isə qusmal tənəffüsün nə səbəb olur və bu şəkildə ə, kompensasiya etməyə çalışır. Respirator kompensasiya deyirik buna. Ə, bu çox sürətli baş verən bir prosesdir. Əm, dəqiqələrində başlayır və 12-24 saatda zirvəyə çatır. Yəni tənəffüs sayının artması və ya dərinliyinin artması ilə bu kusmol sol tənəffüsünü dediyimiz e, prosesdə karbon dioksid normadan artıq bədəndən atılaraq karbonik asid, e, karbon turşusunun e, miqdarı azalır və bir e, yəni balans yaradılmağa çalışılır. İndi keçək alkalozlara. Respirator alkaloz deməli pH-ın piyarşın, qanın pH-ının 7.45-dən yuxarı çıxması deyirik və adından da bəlli olduğu kimi respirator bir səbəb olmalıdır və pH deməli partial karbondioksid təzyiqi 35-dən aşağı düşməlidir. Bu ən çox görülən mexanizm artan tənəffüs frekansı və ya dərinliyi səbəbi ilə partial karbondioksidin azalmasıdır bu vəziyyəti, deməli, pH-ı sürətlə artırır, pH-ı. Turşu-qələvi balansını qorumaq üçün isə böyrəklər bu bu dəfə bikarbonat itkisini artırırlar. <coughs> Alkalozu, deməli, balanslaşdırmaq üçün alkali qələvi bir maddəni atarax, hidrogen ionunu artıraraq oksidlik, turşuluq səviyyəsini artırmağa çalışır böyrəklər. Buna isə metabolik kompensasiya deyirik. Bu 2-3 gün ərzində optimal olaraq baş verir. Metabolik alkaloz nə deməkdir? Burada da yenə pH 7.45-dən yuxarı qalxmalıdır. Bu səfər bikarbonat səbəb olaraq yuxarı qalxmalıdır. Daha çox şiddətli tur asid itkisinə bağlı olur, bəzən isə qələv artışına görə baş verir. Bikarbonat yüksəlir və base excess qələvi artığı olur. Respirator kompensasiyası dəqiqələr çində başlayır. Respirator frekans asaldılaraq karbondioksid yüksəldilir və e, karbonik asid artırılaraq e, qanın turşuluq səviyyəsi artırılır və alkoloz kompensasiya edilməyə çalışılır. Bu kompensasiya buffer sistemi dediyimiz əslində çox sadə bir e, düş tur və yaxud da belə deyim də reversible irreversible bir sistemi e, göstərir. Ə burda bu balansın bir tərəfində ağciyərlərimiz, digər tərəfində isə böyrəklərimiz durur. Ağciyərlərimiz karbondioksidi idarə etməklə məsuldur. Böyrəklərimiz isə bikarbonatı idarə etməklə məsuldurlar. Bunlar nə baş verir? Yəni bayaqdan dediyim bu kompensasiya prosesləri gedərkən, məsələn, birində karbon dioksid artır, karbon dioksid artanda bu suyun su ilə birləşib karbonik asidi artırır, karbonik asid öz içərisində hidrogen və bikarbonata bölündüyü üçün hidrogen artmış olur və asid səviyyəsi artmış olur. Tam tərsi karbon dioksid azaldığı zaman e, proses tam tərsəninə getmiş olur və yaxud da prosesi, yəni dörd cür bu prosesi e, dəyişdirmək olur. Eyni zamanda bikarbonat artanda qələvilik artır çünki bikarbonatla hidrogen birləşib eee burada deməli karbonik asid əmələ gətirdilər amma bikarbonat artdığı üçün qələvilik artmış olur burada azaldığı zaman da tam tərsidir asidlik artmış olur yəni bu buffer sistemini çox dərindən anlamaq vacib bir məsələdir bu qan qazlarını anlamaqdan ötürü. Bu kompleks görünsə də, kompleks görünsə də bu əslində çox da kompleks deyil. Eee, bu tabloda sadəcə arterial pH-ı dəyərləndirməyimizlə başlayırıq. Bunu daha rahat dəyərləndirmə yolunu da deyəcəm. Sadəcə geniş formada bu şəkildə dəyərləndirilir. Deməli, pH 7.35-dən aşağıdsa asidoz deyirik. pH 7.45-dən yuxarıdsa alkaloz deyirik. Bu birinci qaydadır. Eğer asidoz varsa ondan sonra bir e, bikarbonata ve e, karbondioksite Bir Bikarbonat 24'ten aşağıdırsa, yani burada orta değerler götürür ya da 22'den aşağıdırsa, burada metabolik asidoz olma ihtimali yüksəkdir. E, karbondioksit e, PCO2, yəni 40'ın üzerindədirsə respirator asidoz olma ihtimali yüksəkdir. Ən baq dediyim kimi respirator asidoz varsa burada renal ya da metabolik kompensasiya olması yüksəkdir, ehtimalı yüksəkdir. Bu kompensasiya olduğu zamansa bikarbonatın 24-ün üzərinə çıxmasını gözləyirik. Eyni şəkildə metabolik asidoz varsa burada respirator kompensasiya gözləyirik və burada da yenidən partial karbondioksidin 40-ın üzərinə çıxmasını gözləyirik musaq tərəfə baxdığımız zaman isə alkaloz situasiyasında da e, bikarbonata və karbondioksidə baxırıq. E, Bikarbonatda yüksəliş varsa metabolik alkaloz deyirik. Respirator alkaloz dediyimiz zamanlarda isə e, deməli karbondioksidin düşüş olmuş olması lazımdır. 40-ın 35-in altına düşmüş olması lazımdır. Yenə burada da respirator kompensasiya verən alkal kompensasiya olur. Renal kompensasiyası olanda bikarbonat düşür. E, respirator kompensasiyası olanda isə karbon dioksid 40-ın üzərinə çıxmış olur. Bunun sistemik oxunmasını daha asan bir yolunu izah etməyə çalışacağam indi. Ümumiyyətlə əlimizə bir qan qazı dəyəri keçdik zaman burada ilk qiymətləndirməli olduğumuz məsələlərdən biri təbii ki qan qazlarında hemoglobin də görürük. Yəni məsələn siz əməliyyat xana şəraitində qan qazı almışınız və ya qanamalı bir xəstə varsa, orada təbii ki, gözünüz ilk hemoglobinə gedəcək. E, amma mən qan qazlarından danışdığım üçün e, ilk dəyərləndirməli olduğumuz və e, məsələnin oksigenizasiyası olduğunu vurğulamaq istəyirəm. İlk öncə biz e, parsial oksigen təzyqinə baxırıq. İkinci olaraq ventilyasiyanı dəyərləndirmək üçün parsial karbon dioksidə baxırıq. Ondan sonra üçüncü olaraq turşu qələvi balansını dəyərləndiririk. Bunu da 3 addımda edirik. Deməli, turşu qələvi balansını dəyərləndirərkən dediyim 3 addımın 1-ci addımı asidozmu yoxsa alkalozmu olduğunu müəyyən etmək, 2-ci addımı respiratormu yoxsa metabolikmi olduğunu müəyyən etmək, problemin 3-cü addım isə kompensasiya varmı və varsa hansı kompensasiya var onu tapmaqdır. Bu cür sistemik yanaşdığımız zaman əslində kompleks görünən problemi daha sadələşdirmiş oluruq, daha anlaşılır bir vəziyyət yaratmış oluruq. Örneklər üzərindən getsək, 1-ci örneyimizdə məsələn xəstəmin, xəstənin anamnezinə çox girmək istəmirəm, hər hansı bir xəstə düşünün. pH 7.20 7.26 karbon dioksid 28. Ə, deməli, parsial oksigen 107, ə, bikarbonat 12, saturasiya 97, eee olan bir xəstədə necə ə, analiz edək? Necə hardan başlayaq sualı var. Birinci oksigenizasiyə baxaq demişdik. Birinci oksigenizasiyə baxırıq 107, normal yəni normadan hətta yüksək. Təbii ki, bu 100% oksigendə 107-dirsə, bu az sayılır. E, 107 yəni təxminən 40% ərafəsində, 35-40% oksigenizasiyada 70-100 arasındadsa normaldır. Bu da 50% oksigenizasiyada ola bilər. 107-dirsə normal saya bilərik. Ya da otaq e, havasından belədim, intibolmamış bir xəstə də ola bilər. Bu otaq havasında 107dilsə çox normal, hətta yüksək sayıla bilər oksigen səviyyəsi. İkinci ventilyasiyanı dəyərləndiririk və görürük ki, partial karbondioksid normalda 35-45 arasında olmalı ikən 28-ə düşür. Yəni hiperventilasiya var. Üçüncünə baxırıq, turşu qələvi pH-ımıza baxırıq. pH-ımız 7.26-dır. Yəni bu nə deməkdir? 7.35-in aşağısındadır. Yəni asidozdur. Asidozumuz var və e, eyni zamanda e, karbondioksidimiz aşağıdır. Burda nə var? E, eyni zamanda həm də bikarbonatımız aşağıdır. Bikarbonatımız 12-dir. Hansı ki, 22-26 arasında olmalı idi. Yəni bu e, bunu deyə bilərik ki metabolik asidozdur. Karbon dioksidin aşağı düşmüş olması isə burada respiratorik kompensasiyanı göstərir. Yəni belə başa düşmək lazımdır ki burada bir asidoz varsa, eee, karbon dioksid artdığı zaman asidoz olurdu. Biz nə demişdik? Karbon dioksid artdığı zaman karbonik asidi artırırdı. Yəni əgər bir asidoz vəziyyəti varsa, karbon dioksid aşağıdsa, biz birbaşa olaraq gedib bikarbonata baxmalıyıq. Demək ki Karbon dioksid bu asidozun səbəbi deyil. Ona görə gedirik və bikarbonata baxırıq. Bikarbonatın bu səviyyədə düşük, aşağı səviyyələrdə olması ə, direkt olaraq bu asidozun səbəbi ola bilər ə, və bu asidozun səbəbi bikarbonat olduğuna görə də buna metabolik asidoz deyirik. Ümumiyyətlə metabolik asidozu kompensasiya etmək üçün bir alkaloz yaratmaq üçün karbon dioksidi bədəndən daha çox ataraq asidli atmağa çalışaraq bədən karbondioksidi 28'e kadar düşürüp ama hala ki bəs yani hala da asidozumuz devam eder. Buna ne diyelim? Respiratuar kompensasyon ama tam olmayan kompensasiya. Incomplete kompensasyon diyelim biz buna. İkinci örneğe geçsek. pH 7, 34 karbondioksid 60, oksigen tazigi 57, bikarbonat 31. Yine bəyəqdə ki, dediyimiz kimi oksigenizasiyanı e, analiz etməkdən başlayırıq. E, oksigenimiz 57-dir, normadan aşağıdır. Nədir? Hipoksiya vəziyyəti var bizdə. Ventilyasiyaya baxırıq. Ventilyasiya, e, deməli, parametrimiz karbon dioksid idi, 45-in üzərindədir, yəni hipoventilyasiya var. Xəstəmiz hipoksik və hipo, hipoventilyasiya vəziyyətindədir. Sonra turşu qələviyə keçirik. E, pH-ımız sərhəddədir. Yəni asidoz tam saymağımıza, yəni saymaq, saymaq ə, olar bu vəziyyəti. 7 34-dür. Sərhəddə asidozumuz var, eee və bunun da səbəbi net bir şəkildə eee parsial karbondioksidin yüksək olmasıdır. Yəni respiratorik asidoz. Bundan sonra baxırıq, ə, bunun bir kompensasiyası varmı? Və bəli, görürük ki, bikarbonatımız da çıxıb 30 1 səviyyəsinə 26 olmasıını gözlədiyimiz. Bu da metabolik kompensasiyadır. Bunu əslində tam kompensasiya adlandırmaq olar, çünki pH-ımız demək olar ki normal sərhəddədir. Yəni çox yaxınlaşır. Böyük ehtimalla ki bu kompensasiya olmasaydı, pH-ımız 7.34 səviyyəsində olmayacaq, çox daha aşağı səviyyədə olacaq idi. Bu kompensasiyaların da dərindən hesablama metodları və formulları var. Bütün bu formullarla başınızı ağrıtmaq, yormaq istəmirəm, həm də asan anlaşılmasını istəyirəm. O iz ona görə, yəni bütün kompensasiyaların yetəri qədər olub olmadığını hesablamaq üçün bütün formullarımız var. Bu formullarla gözlənilən kompensasiyanın yerinə yetirilib-yetirilmədiyini də hesablaya bilərik əslində. 3-cü nümunəmizdə pH 7.21, ee karbondioksid 86, ee oksigen 39, ee bikarbonat isə 34.8-dir. Yəni oksigenzasiyaya baxdığımız zaman aşağıdır, hipoksikdir. Ventilasiyaya baxdığımız zaman, e, deməli bu 86 venoz qanda belə olsa çox yüksəkdir. Ee yəni hipoventilasiya vəziyyəti dəqiqdir. Düz qələviyə baxırıq ki, xəstə asidikdir. pH-ımız 7.21-dir və karbondioksidimiz yüksəkdir. Demək ki, nədir? Burada respirator asidozumuz var. Eyni zamanda baxırıq ki, bikarbonatımız da yüksəlib, həddən artıq. Bu isə metabolik kompensasiyanın göstəricisidir, incomplete, tam olmayan kompensasiya. Yəni bu qədər artış belə pH-ı normal səviyyələrə çıxarmağa bəs etmir. 4-cü nümunəmizdə, eee, pH 7.48, PO2 89. E, deməli, karbondioksid 43, bikarbonat 31. Eee, burada oksigenizasiyaya baxırıq, normal səviyyədədir, 75-in üstü. <coughs> Ventilasiyaya baxırıq. E, normalın üst sərhəddinə yaxındır, 45-ə qədər. Normalı götürürük, yəni bunu normal götürə bilərik təbii ki. Torşu qələviyə baxırıq ki, alkalozdur alkolu səviyyəsində vəziyyətində e, bikarbonata baxırıq ki, yüksəlib. Demək ki, burada metabolik alkalozdan söhbət gedir və e, respirator kompensasiyadan söhbət gedir. E, bu oxumanı biraz da rahatlaşdırmaq üçün ən azından birinci hissəsini e, kompensasiya məsələlərini, e, demək olar ki, içinə qatmasaq, e, ROM deyilən bir sistemimiz var bu sistemlə rahatlıqla əlləyə bilərik. Respiratory Opposite Metabolic Equal diye bir e, qısaltmadan ibarətdir bu ROM. İtaliyanın paytaxtının adı əmələ gəldiyi üçün yadda qalma ehtimalı yüksək götürülür. Bu nə deməkdir? Yəni bizim əsas 3 parametrimiz var idi. E, deməli pH karbon dioksid və bikarbonat. Respiratory opposite deyərkən, eee biz burada iki məsələni götürük. Deməli, bizim pH-ımız aşağıdımı, yuxarıdımı? Əgər pH yuxarıdısə, ox yuxarı. Opposite dediyimiz yuxarı və aşağının opozitindən söhbət gedir burada. Yə yani bu sadəcə yadda qalmaq üçün eee ixtira edilmiş bir sistemdir. Rahat yadda qalmaq çünki, doğrusu. Deməli, burdakı vəziyyət budur. Yəni pH-ımız ya yuxarıdır, ox yuxarı, ya da aşağıdır, düzdürmü? E, eyni zamanda da, deməli, karbondioksidimiz də ya aşağıdır, ya yuxarıdır. Bikarbonatımız da ya aşağıdır, ya yuxarıdır. Bu qısaltmanın mənası odur ki, əgər pH-la karbon dioksidin, yani respiratory bir e, vəziyyət varsa, bunların oxları tərs istiqamətdə olmalıdır. Yəni əgər səbəb respiratordusa, pH yuxarıyken pCO2 aşağı olmalıdır. pH aşağı ikən karbon dioksid yuxarı olmalıdır. Əgər səbəb respiratordusa, respirator opposite bunun mənası odur. Bunun ikinci hissəsinin mənası isə metabolic equal Metabolik vəziyyət varsa, oxlar eyni istiqamətdə olmalıdır. Yəni pH yuxarıdısə və səbəb metabolikdiksə, onda deməli bikarbonat da yuxarı olmalıdır. pH aşağıdısə və metabolik bir səbəbdən varsa, bu, bu problem yaşanırsa, o zaman bikarbonat da aşağı olmalıdır. Buna da metabolik eko deyirlər. Yəni sadəcə bu 3 dəyərin e, oxlarına baxaraq heç rəqəmlərini belə incələməyib, sadəcə oxlarına baxaraq biz ə e, metabolik asidoz, metabolik alkaloz, respiratorik asidoz, respiratorik alkaloz diaqnozlarını demək olar ki, qoya bilərik sadə bir şəkildə. Bunları təmizliyim. Çünki burada ekranda ə e, nümunələr qoymuşam. Gördüyünüz kimi burada, ə e, 1-ci, eee, deməli, nümunəmizə baxaq. 1-ci nümunəmizdə nə görürük? Eee, pH-ımız 7.28, yəni aşağıdır. pH-ımız aşağı ikən, eee, karbon dioksidimiz normaldı, amma bikarbonatımız aşağıdır. Demək ki, burada 2 ox da aşağıdır. Yəni equol, metabolic equol olaraq sayib buna metabolic asidoz deyə bilərik. Kompensasiyasını hələ incələmirik. Kompensasiya varmı, yoxmu, o başqa məsələ. Amma ən azından bu, e metabolik equal respirator opposite məsələsini izah etmək üçün sadəcə 2 ox aşağı e, metabolic equal tərəfinə e, yozuruq və metabolik asidoz deyirik. Bu ikinci e qan qazımızda nə görürük? E, yenə pH-ımız aşağıdır. E, yəni burada bir asidoz vəziyyətimiz var və bu dəfə, eee, karbondioksidimiz yuxarıdır. Yəni burada görürsüz 2 ox bir-birinin tərsisidir. Opposite, respiratory opposite. Yəni burada bikarbonata demək olar ki, baxmadan biz deyə bilərik ki, eee, hə baxsaq da görürük ki 26.1, yəni yüksəlib. Yəni gördüyünüz kimi, eee, bikarbonatla pH-ın da opozitdir. Yəni ekol olsaydı aşağı olması lazım idi. Yani onu ona göre bu, bunu da e, respiratory asidoz diyebiliriz. Üçüncü bir örneğimiz. Bunları sileyim. Yine bir e, pH'ımız Asidoz oxu aşağı, yenə karbondioksid yuxarı. Yəni opozit, respiratory opozit. Bu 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 məsələdir. Və burada da yenə də e, bikarbonatımız da yuxarıdır. Yəni bu metabolic equal e, kriteriyasında ödəmir. Yə yəni, bu sadə şəkildə e, biz bunun e, deməli izahını verə bilərik ROM e, metodu ilə. Da. <laughs> ümumilikdə deməli qan qazının analizini kompensasiyaları ilə birlikdə izah etdikdən sonra COVID-19 xəstələrində arterial qan qazının dəyərləndirilməsinə nəzər yetirək. Burada da yenə dəyişən heç bir şey yoxdur. Oksigenizasiyanı dəyərləndirmək üçün PO2 dəyərinə baxırıq. Ventilyasiyanı dəyərləndirmək üçün karbondioksida baxırıq, parsial karbondioksida. Oksigenizasiyanı dəyərləndirərkən burada deməli fraksional oksigenin dəyərinə baxmağı ya da ayarladığımız dəyəri görmək çox vacib məsələdir. Yəni bayaq da qeyd etdiyim kimi bu PF ratio bildiyimiz kimi ə, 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 deməli COVID xəstələrində çox vacibdir. RDS xəstələrində PF ratio-nu hesablamaq çox vacib bir məsələ olduğundan dolayı ə, bunu ölçmək üçün biz xəstəyə verdiyimiz oksigenin də səviyyəsini bilməliyik. Yəni oksigenizasiyanı dəyərləndirmək sadəcə oksigen, e, oksigenin, parsial oksigenin 100 ətrafında olmasını görmək demək deyil. Siz 100% oksigen verirsiniz və parsial oksigen də 100-dürsə, e, burada P/F ratio e, 100-ə bərabərdir. Yəni bu əslində sivir, e, deməli, ağır dərəcəli ARDS xəstəliyini göstərir. Amma kimsə normal otaq havasında 21% oksigendə 100 parsial oksigen ə təzyiqini nə çatırsa, burada isə tam tərsi, eee normal bir hani təxminən eee e, yəni 400-lərə qədər 100% oksigendə çıxa biləcəyini göstərir, 4 dəfə artıq, 4-5 dəfə hətta artıq olacağını göstərir. Bu isə normal sağlamaldır. Ona görə də FiO2-u FiF FIO, eee FIO, FIO, yəni verdiyimiz oksigenin eee dəyəri burada çox vacib bir məsələdir. Turşu qələvi balansı da yenə bayaq izah elədiyim şəkildə COVID xəstələrində də bunu araşdırırıq. Yada salaq ki, COVID-19-a əgər dairəsində oksigenizasiya problemi var idi. Daha çox respirator asidoz görürdük. Metabolik kompensasiya bəzən görə bilirdik, bəzən tam, bəzən incomplete, tam olmayan kompensasiya görürük. Yəni burada vuruqlamaq istədiyim məsələ odur ki, RDS xəstəliyində respirator distress sindromunda COVID xəstələrində ə, deməli qan qazlarında qeyri-adi fərqlər görmürük. Əsas gördüyümüz birinci problem əm, oksigenizasiya problemi olur. Hansı ki, bu problemi həll etmək üçün bir digər videolarımda, digər videolarımda bunu izah etməyə çalışmışdım ventilasiya parametrlərindən istifadə edirdik. PIP, e, deməli, müalicəsi e, sistemimiz var idi. Bunun xaricində e, pron edərək oksigenizasiyanı artırmağa çalışırdıq. E, və respirator asidoz əslində bir çox hallarda olmayada bilərdi. Çünki ventilasiyamız normaldısə, əgər ventilasiyamızda problem yoxdursa, sadəcə oksigenizasiyamızda problem varsa, respirator asidoz görmürdük. Bu zaman xəstələrin ikinci problemlərinə, böyrək çatışmazlıqları və digər orqan yetmezliklərindən dolayı metabolik asidozlu olduqlarını gördük. Amma bir çox halda xəstələrin asidozlu olduğunu gördük. Yəni burada xəstənin ikinci xəstəliklərini, əlavə xəstəliklərini dəyərləndirmək vacibdir. Xəstənin hazırki vəziyyətini dərindən anlamaq vacibdir. Ventilasiya dəyərlərinə çox yaxşı hakim olmaq lazımdır. Ventilatorun Yəni süntənəfəs aparatının bütün parametrlərinə hakim olmaq lazımdır. O parametrləri necə idarə edərək bu, bu, qan qazlarını dəyiştirməyin yollarını yaxşı başa düşmək lazımdır. E, yəni məsələn bir xəstədə respiratorik asidoz varsa, e, partial karbondioksid e, 60-lara qalxıbsa, normalda 35-45 arasında olması lazım olan bir dəyərin 60-a qalxmış olması xəstənin hipoventilyasiyasını göstərirsə biz xəstəni hiperventilasiya eləməliyik. Bunun üçün nə edəməliyik? Respirator reytini, frekansını artırmalıyıq. Bu vəsələmirsə bəlkə volyumunu artırmalıyıq ya PP artırmalıyıq. Yəni ventilyasiyanı dərindəşdirməliyik ki, karbondioksidin atılımını asanlaşdıraq, artıraq və turşu səviyyəsini aşağı salaq, qanımızdakı pH səviyyəsini aşağı salaq da dostu yuxarı qaldırırıq, yəni turşuluğunu aşağı salar. Oksigenizasiyanı artırmağın da yollarını digər videolarımızdan bilir, bilirik, onsuz da. Yəni COVID xəstələrində xüsusilə xüsusilə bilməli olduğumuz bunlardan ibarətdir. Bunun üzərinə bütün digər biliklərimizi əlavə eliyərək onların menecmentini həyata keçirə bilərik. Burada bir neçə COVID xəstəsində ə nümunələrini qoymuşam. Məsələn, ə, bu nümunədə bizim xəstəxanadan COVID xəstələrinin idi bunlar. Ə, məsələn, gördüyünüz kimi pH ə, burada ə lazerə baxmaq istəyirəm. Aha. Gördüyünüz kimi pH ə, aşağıdır, asidoz vəziyyəti var. Oksigenizasiyaya baxırıq. Oksigenizasiya normaldır. Təbii ki, bu ə, hər xəstənin Ya yadımda də bu böyük ehtimal ki bu xəstə 70-80 faizlərdə oksigen aldığı üçün bu PO2 dəyərini biz normal saya bilərik. Bu əslində respirator distressdə bu xəstə və əslində bunun 105 olması yüksək konsentrasiyada oksigen verməyimizin nəticəsindədir. Yəni bunu çox da dəyərləndirməyə ehtiyac yoxdur bu dəqiqə oksigenini görmədiyimiz üçün. Burda ikinci baxdığımız, deməli, karbondioksiddir, gördüyünüz kimi. Karbondioksid 68 çox yüksək səviyyələrə çıxıb və bayaq dediyim romda respiratory opposite. İki ox bir-birinin tərsidir. Burda respirator asidoz vəziyyəti var. Və eyni zamanda aşağıda karbondioksidə, bəlkə e, bir karbonata baxdığımız zaman yüksəldiyini görürük. Nə deməkdir? Yəni respirator asidoz var və üzərinə metabolik kompensasiya etməyə çalışır ə qələvini artıraraq asidozu aşağı salmağa çalışır. Bu gördüyünüz kimi, yəni ə, bu şəkildə, bayaq izah etdiyim şəkildə rahatlıqla diaqnozunu qoya bilərsiniz. Bayaq da demişdim, yəni biz belə vəziyyətlərdə daha çox qanlara, ə, qan qazlarına yönəldiyimiz üçün digərlərini də gözləndən qaçırmamalıyıq. Gördüyünüz kimi burada xəstənin hemoqlobini 6.6-ya qədər düşüb, əgər biz bir yerə fokuslansaq, bir yeri qaçırsaq, bu xəstə qan e, anemiyadan e, ağır fəsatlardan qarşılaşa bilər daha sonrasında. Eyni zamanda laktatı, glükozu, e, elektrolitləri dəyərləndirmək vacibdir. Amma onları dəyərləndirmək qan qazı ya da e, turşu qələvi e, başlığına daxil olmadığı üçün mən bütün elektrolitlərin hamısını e, dəyərləndirməmizə almadım. İkinci nümunəmizdə ə e, yenə xəstəmizdə bir asidoz vəziyyəti var. E, bu dəfə oksigen səviyyəsi çox aşağıdır, 58-dir bu. Bəlkə də 100% oksigendədir, bəlkə də artıq nitrokoksid alır, bəlkə də prondur. E, yəni bu xəstələrin hamısında adətən e, oksigenizasiya problemləri də biz görürük. E, burada da yenə e, parsial karbon dioksid yüksəlib. Yəni nə deməkdir? İki ox bir-birinin tərsidir, respiratory opposite. Yəni respirator a, asidoz səviyyəsindədir. Və burada da gördünüz kimi bikarbonat artmağa doğru gedib, 26.1 hələ kompensasiyaya təzə başlayır deməkdir və kompensasiyada eləyə bilməyib, çünki yetərsizdir. Yəni respirator asidoz metabolik kompensasiya ilə birlikdə. Bugünkü videomuzdan bu qədər dəyərli kolleqalar, ümid eləyirəm ki, bütün bu məsələləri tam dərinlindən, tam mənası ilə anlamaq çətin olan kolleqalarıma anlamaqda kömək olmuşam və yaxud da unutmuş olanların yadına salmaqda kömək olmuş olaram. Həmçinin oğullar arzulayıram. Onu qeyd etmək istəyirəm ki, nə qədər çalışsam da bütün gündlük işlərin, proseslərin, elmi məqalələrin bütün yükün arasında bunu hər e, yəni bu da ağır bir yüktür. E, bu videoların hazırlanması böyük bir effort tələb edir və bunu e, adətən işdən əlavə zamanlarımızda etməyə çalışıram. E, ona görə videoların gecikmə, gecikməsinə görə e, yəni bu səbəbimi bildirmək istəyirəm. E, mümkün qədər tez digər videolarla qarşınızda olacağam. Təşəkkür edirəm. Uğurlar arzulayıram.